Salam əziz şagirdlər, mən Riyaziyyat müəllimi Şəhla Əhmədova. Bu gün üçbucaqlardan belə bir sualın izahına baxacağıq. Şəkildə verilən üçbucaq bərabər yanlı üçbucaqdır. Təpədən oturacağı ixtiyari düz xətt çəkilib və həmin düz xətt oturacağı müxtəlif iki hissəyə ayırıb. Və buradan bizdən x-in qiymətini tapmağımızı tələb edir. Bərabər yanlı üçbucaqda təpədən çəkilən ixtiyari düz xəttin tapılması elə tənbölənin tapılması ilə eyni düsturda olacaq. Düsturu buradan belə yazsaq, əgər bu tərəfə bir A desəm, bu tərəfə bir bərabər yanlı olduğu üçün A desəm, oturacaq olsa m və bu hissə n, düsturumuz belədir ki, x bərabərdir, kök altında a-nın kvadratı çıxılsın m, n. Verilənləri tətbiq etsək, onda x bərabərdir, yan tərəflər 5 və digər də 5, çıxılsın, oturacaq m, yəni 5'dir bu da, n isə 1'dir. O da bərabərdir, kök altında 25 çıxılsın 5, o da bərabərdir kökdə 20. Bundan da kök alsaq, olacaq 2 kökdə 5, yəni D variantı. Bu qədər, növbəti izahlarda görüşərik, hələlik.